Salamaleykum. Bu çəyib göstərdiyim su bələ bu günləri Pirli kəndində bələdiyyə torpaqlarına axdılan su sudur. Mən onu göstərməkdə məqsədim odur ki, bu bir nəfər üçün bələdiyyə torpağından əkin üçün, örüş üçün götürüb ə, əkin üçün istifadə edən bir şəxsin 10 kilometrə qədər içməli suyu yer kanalları ilə, yer kanalına itkiə fikir verin, yer kanalı ilə gətirib şəxsi yoncasını sulamasıdır. Baxın sahə yonca sahəsi, yəni keçilə bilməz mümkündür. Yanın kanal qazırıb doq qoyurlar. Yonca sahələri. Suya itciyə baxın. 10 kilometrə qədər bu ün yer kanalı ilə Pirli kəndinə, Gürdəmir rayon Pirli kəndinə. Hal bu ki, əhalinin 1 nömrəli problemlərindən biri içməli sudur bizdə. 10 kilometrə qədər su nasus stansiyasından bu sahə aralığdadır. Bu ün bizim adiətən insanlarımız buna göz yumur. Şəxsən Ne nə veriblər, nə alıblar. Özləri arasında nə tərə müqavilə bağlayıblar ki, bələdiyyət torpağına haçandan içməli suyu verilib, əkin sülarlılması üçün istifadə olunub. Xahiş edən mən adiətli orqanlardan, Meləri səhv su təsərrüfatı Nazirliyindən. Prezidentimiz, cənab prezidentimiz o çıxışında da göstərmişdi, bildirdi ki, suya itciyə bu boyda yol verilməsin, iqtisad edəsin. Cənab prezidentin çıxışının üstünə bizim kənd bələdiyyəsi və kəndin adiətli orqanları bələdiyyə torpağında göz yumurlar suvarılan sahələrə. Baxın. Halbuki bizim kəttdə 90% əhalisi içməli suyu maşınlardan alır. İçməli suyu maşından alır. İmkanı yoxdur ki, həyətinə aparıb o suyu öz qabını doldursun. Xahiş edirəm bu haqqında bir ölçü götürülsün.